Salam, salam dəyərlən vətənlər, salam Azərbaycan xalqı. Hələlik qane bəxş edir, yəni qane eləyir amma sonrasını gözləyirik təbii ki. Söhbət nədən gedir? Niyə belə danışır Süleyman Süleymanlı? Çünki Nəcmiəddin Sadıxovu bu dəqiqələrdə aldığımız məlumata görə, yəni bu gün səhər saatlarında Nəcmiəddin Sadıxovu DTX-a, PTX-a aparıblar və DTX-dan Nəcmiəddin Sadıxov dindirilir, ıı, hərbi prokurorluq oradan hərbi prokurorluğa gətiribl. Hərbi prokurorluq da bu işin içindədir və sair və ilə. Mən amma burdan demək istəyirəm ki, İlham Show show göstermek lazım değil. Şo göstərmək lazım deyil. Çünki Məddin Nəcəmdin Sadıxovun arxasında Rusiya dayanır. Sən də ona heç nə edə bilməyəcəksən bu oyunlarınla. Bir cürə, bir cürə Azərbaycan xalqının belə deyim də yarasına, e, yanğısına su tökə bilərsən, kömək edə bilərsən İlham Əliyev Azərbaycan xalqına. O da nə? Nəcəmdin Sadıxovu həbs etsən. Nəcəmdin Sadıxovu həbs etsən, o zaman Azərbaycan xalqı anlayacaq, biləcək ki, doğrudan da İlham Əliyev sən e, ilham şou göstərmirsən. Ona görə dəyərli vətənlər bu təcili məlumatı paylaşdım ki, hə Polad Həşimov generalımızı necə hansı koordinatlarla sattığı və sair kimi ə, belə deyim də ə, suallar verili veriləcəkdir Nəcəmdin Sadıqova hərbi prokurorluqdadır prokurorluqda da bu barədə sorğu olacaq və Nəcəmdin Sadıqov ə çox böyük belə deyim iki gözlə gözdüyürük ki günün sonuna qədər həbs olunsun. Hər kəs paylaşsın ki Nəcibəddin Sadıxovun nəhayət peçinə paz vurarıq deyəsən dostlar. Sağ olun, kanala abunə olun, elə görünür.